Rusya metbuatının verdiği habere göre dünyanın en pis turistleri kategoriyasına Rusya, Çin ve ABŞ'dan olan turistler dahildi. Belə ki, rəy sorğusunda iştirak edənlərin 44% Rusiyalı turistleri nəzakətli ve tərbiyəli hesab edirsizmi sualına yox, 33% isə hə cavabı verib. Maraqlıdır ki, Rusiya turistlərinə mənfi münasibət bəsləyənlər arasında Rusiya vətəndaşları az deyil. Rusların üzgüçülük hovuzuna yürərək hoppanmaları, dəniz qırağında çəkdikləri siqaretlərin qalıqlarını quma basmaları, Çinli turistlərin isə ucadan danışaraq asta yerimək vərdişləri əcnəbilərdə daha çox narazılıq doğurub. Dünyanın ən mədəni turistləri kimi isə Yaponiya, Almanya, Fransa təmsilçilərinin adı çəkilib.